Əməkdaşımız İbrahim Vəzirov Şirvan avtovağzalında sürücülər və sərnişinlərlə bağlı reportaj hazırlayıb. Şirvan Dövlət Avtomobil Nəqliyyat Xidməti Şirvan Regional Şöbəsinin rəisi Vidadə Axundov müsahibəsində bildirib ki, COVID pasportu olmayanlara bilet satışı qadağandı. Sərnişinlər arasında apardığınız bu maarifləndirmə işlərinə görə sizə təşəkkürümü bildirirəm. Əlavə olaraq bildirmək istəyirəm ki, avtovağzallara ciddi tapşırıqlar verilib. COVID pasportu olmayan şəxslərə bilet satışı qəti qadağan olunub. Gördüyünüz kimi qapıların üstündə, kassanın üstündə qeyd olunub ki, COVID pasportu olmayanlar kassaya yaxınlaşmasınlar, onlara bilet satılmayacaq. Və sonra Dövlət Avtomobil Nəqliyyat Xidməti tərəfindən və avtovağzal rəhbərliyi tərəfindən bu proseslərə ciddi nəzarət olunur. Deməli, sərnişinlər bilet alarkən COVID pasportu telefonla və yaxud da üstündə olmaq şərti ilə yoxlanılır və avtobuslara bilet satışı təmin olunur. Əks təqdirdə sərnişinlərin ola bilər ki, əgər gözdən yayınan, diqqətdən yayınan hər hansı bir sərnişin olarsa, onlar dövlət yol polisi əməkdaşları tərəfindən yolda saxlanılarkən, avtobuslara da, sərnişin daşımaya da, sərnişinlərə də narahatçılıq yaradılmaması üçün tərəfimizdən bu işlər, bu proseslər ciddi nəzarətdədir. Şöbə rəisi onu da qeyd edib ki, Şirvan şəhər avtovağzalında şəhid ailələrinə biletin satışı pulsuzdur. Şirvandan Bakı şəhərinə gediş haqqı 3 manatdır. 3 manatdır. Bilet kassadan satılır. Vətəndaşlar istədiyi vaxtı gəlib bileti buradan əldə edə bilirlər. Və nəzərinizə çatdırım ki, Şirvan şəhərində, Şirvan şəhər avtovağzalında şəhid ailələrinə bilet satışı, yəni pulsuz Şirvan şəhər avtovağzalı bu işi öz öhdəsinə götürüb. Sərnişin marşrutu ilə Sprinter, Mercedes Sprinter markalı avtomobillə Bakıya sərnişin daşıma ilə məşğulam. Hər bir sənədimiz var, fərqlənmə nişanımız var. Bütün sənədlərimiz qaydasında sərnişinlərə biletlə kassadan bilet satılır. Biletlə sərnişinlər daşınır Bakı şəhərinə. Salam, bileti hardan götürdünüz? Kassadan götürdüm. Kassadan verdim. Şəxsiyyət vəsiqəsi, COVID pasportunuz var. Neçə aldınız bileti? Neçə aldınız? 3 manat. Şəxsiyyət bileti neçə aldınız? Bilet 3 manat. 3 manatlı. Yəni hər dəfə buradan gelirsiniz siz Bakıya. Neçə alırdınız? Aydın. COVID pasportu tələb olundu sizdə? Tələb olundu, göstərdim. Yoxladım. Biletini neçə aldınız? 3 manata kassadan. Kassadan. Şahnur Qasımova, İbrahim Vəzirov, Elnur Ağayev, Muğan TV.